öncesi Mətbuat Konferansında komandamızın baş məhsisi Qurban Qurbanov, eləcə də futbolçumuz Abdullah Zubir iştirak edib. Əvvəlcə həm baş məhsimizin, həm də futbolçunun oyundan sabah yoluna bağlı fikirlərini verək, daha sonra sorulara keçək. Buyurun, komandam. Уважаемые пшатаны, вы там оставили якуны грек, куда нам было бы спонтан членом, а вы там приптонный наш врач. Также я бы сначала грек с опаски на пчемона там членом Агубан. Ağzını verdiğince, geldik, sona çıktık. Elbette ki, hamımızın məqsədi əvvəlcədən hər bir qulun məqsədi yaxşı nəticə göstərərək Çempionlar Liqasının qrup mərhələsinə düşmək idi. Bugün bizim burada şansımız var. Eyni düşüncədə həm də rəqib komandadır. Mən maksimum çalışıyorum ki, şansdan istifadə etməyə və çox çalışıyorum ki, yaxşı oyun göstərərək yaxşı nəticə əldə etməyə çox məktəb komandaya qarşı oynayırıq və çox yaxşı yuvarda atılmağı xoşlayan bir komandaya qarşı oynayırıq və hiss olunan rəqib də çox istəkliydi, bunu Bakıda gördük. Amma futbolçularına inanıram, güvənirəm, biz inşallah sabah çalışırkən yaxşı oyunlarımızdan birini göstərməyə və yaxşı nəticə etməyə və bu qədər. Je šanci v Baku, ale nepodařilo se vám střelit branku, tak uděláte nějaké změny v útoku, jak udělám změny ve slovení útoku. Pan Čevenčo Vrnivé si zvědě více šanci mu zavodil a gol by mal šanci mu podařil. Nyní se pančovali, že hra si když tajíš větší plán ještě nosiči, o šanci na regaci na Marsu. Dále oldu, je šancimiz ve rəqibin şanslar oldu. Standart vəziyyətlərdən çox təhlükəli qolusurlar oldu. Ümumiyyətlə, bu xırda insanlar üzərində danışmışıq. Ümumiyyətlə, futbolçularımıza göstərmişəm episodları. Çalışır ki, sabah daha dəqiq oynamağa, daha dəqiq olmağa və o cümlədən də rəqibin hücumlarını da qarşıda almaq üçün çox diqqətli olmalıyıq. Medved a Medina, můžou nastoupit nebo ne? Ještě jednou budu. Medvedem, Medina. Medvedem, ok. Ok, soruşmak istedim ki, açıkçası bizi, yani sizin komandanızın sağlık durumu, ümumi komandanın sağlık durumu necədi və Medvedev olmayacak mı sabah? Maksimle Kevin'den başka her şey kaydasındır ama sağlamdır ama ağırlaşır orada. Sadece İki mərkəz müdafiəçimiz qoruyacaq və digərlər hər şey əvvəl dönüş qaydasında olacaq. Pravi, Konya Maksima, İri Kerna, ti ostatni všechny jsou v pořádku a tyhle dva obránci, jako obránci, bohužel nebudou moci, ale ostatni všechny jsou v pořádku. Děkuji. Zubilek, zubilek, suallar yoksa. Rezidastan Qubavim, Ürəkdən Qurban Razıbəyli Qabakı qarşılaşmada. Bu komandanın baş məhsisi mətbuat konferansında bildirdi ki, biz yenə də qapalı oynamağa çalışacaq, müdafiədən oynamağa çalışacaq. Çünki açıq oynasa, Qarabağ bizi cəzalandıracaq rahat bir şəkildə. Siz necə düşünürsünüz? Yəni, sabahki qarşılaşmada, yəni birinci oyunla müqayisədə eyni oyunu görə bilərimi Qarabağla? Bacım, qanlı trenəri yazısı, Ramin Zid, Nəzəkəşi, Zəkəsi, Çeyri, Hodnə, Ustəxun. A právě jsme zaznamenali, že trenér soupeř, našeho soupeře, zítřejšího soupeře, zmínil o tom, že budou se hrát opět zavření jako by fotbal, aby nepustili Karabachel využít kolovou situaci. Co myslíte vy, jestli budete to samé dělat i vy, anebo jak jestli naznačíte nám, jaký bude postup? Bəli, bağlandığı fikirlərindən başqa şeyin belə bir fikir bildirib. Amma biz hər şey hazır olmalıyıq. Çünki bu komandanın çox yaxşı bir potensialı var. Və mütləq, yəni şeydir ki, bizə qarşı çox diqqətli olacaqlar müdafiədə. Amma
hücum xəttinin potensialı çox yaxşıdır komandanın. Ola bilər ki, bizim tək bir düşüncədə olsaq ki, yəni qapalacaqlar bizim üçün yanlış olar. Biz biraz ehtiyatlanmalıyıq, buna hazır olmalıyıq. Çünki bu komanda futbolçular həm presini etməyi bacarır, həm top oynamağı bacarır. Çox bacarlı futbolçular var. Ona görə biz bu şeylərə hazır olmalıyıq, amma biz də belə deyək, yəni müdafiədə olmamağı düşünmürük. Yəni rəqib bizi məcbur edəcəksə biz bunu eləyə bilərik, amma bizim məqsədimiz yenə də yəni, öz oyununda əl çəkməmək, daha aktiv, daha agresiv olmaq, yəni balaq üstə hücumda. Amma buna baxmayaraq biz mütləq rəqibin çox təhlükəli və çox düşünülmüş əksicimləri var, buna biz hazır olmalıyıq. Ona hələ fikirlərini də bildirib ki, hələ düşünür, sabah da son məşqləri var, hələ ola bilər ki, iki heyət var, hansı heyət oynanacaq. Buna görə öncə sabah oyunu gözləməliyik ki, daha çox hansı oyuna üstünlük edəcək. Anlıq